Rusiyanın 6 min taktiki nüvə başlığı var. Nüvə başlığı təsəvvür edin ki, Kadırov kimlərin əlinə keçir. Bax, təsəvvür edin, hələ Kadırov nədir ki, Kadırov yenə nəysə. Hələ ondan betərləri də var, radikallar var. Rusiyanın özündə adetlər var ki, bu dəqiqədir yaşıqlər ki, şey atmalısınız, nüvə silahı ya kimyəvi silah tətbiq eləməlisiniz. Deməli, Baltikanın ölkələrə. Ki, bunları dərsim verməliyik, yerin göstərməliyik, bunlar hara gedirlər. Çünki bu müharibə Ukraynanın xeyrinə bitirsə, Qafqazlar da, Ukrayna da, Moldova da hamısı, yəni Avropa Birliyi ailəsinə qoşula bilir və Rusiya bu dövlətlərsiz, yəni imperiya statusunu saxlaya bilmir. Onsuz da Rusiya imperiyası qocalıb, heç nə verə bilmir və bu mənada, yəni bilirsiniz, görürsünüz, məsələn, Qazaxstan davranışı, Rusiya gələn məsələn malların minlə içili şey deyirlər, pomojnik. Gömrük. Onların qarşısını aldı, filan elədi, filan elədi. Hər kəs öz oyununu aparır. Hər kəs öz oyununu qoyur. Bu günləri Türkiyə Ermənistanın belə burasından yapışıb boğazından, üzr istəyirəm, özlərimdə göstərirəm sizdən və tamaşaçılardan. Zorla da artır Rusiyanın caynağından çıxardır. Və mən təəccüblənmərəm, siz də təəccüblənməyin ki, yaxın nə bilim 6 aya, 1 ilə, nə haçana qədər Ermənistan dedi ki, Rusiyanın bazaları çıxmalıdır, mən oradan NATO ailəsinin üzvü. Avropa Birliyinə hər gün nəsə yazırlar, qodurlar. Nəyə görə? Niyə Türkiyə bu dəqiqə Ermənistandan yapışacaq? Çünki bilirsiniz, Konstitusiyanın preambulasında var idi, Ermənilər tarixi torpaqları nə bilim nə. Ondan imtina edir. Paşinyan Türkiyə söz verir ki, mən ondan imtina edirəm. O ifadə yoxdur. Ermənistan bugünkü 36 kvadrat kilometr ərazidir. Başqa Ermənistanın heç kimdə bir kvadrat metr torpağı yoxdur. Və bundan istifadə edən Türkiyə təbii ki, öz cinahını gücləndirmək istəyir və öz yanında NATO ölkələri görmək istəyir. O cümlədən Gürcüstanı, o cümlədən qardaş Azərbaycanı yəqin ki, zamanında. İndi baxaq görək hadisələr hara gedir. Və vəziyyət reallıq bundan ibarət. Və maraqlıdır ki, indi Ukrayna siyasi elitasında nələr baş verir? Çünki bir neçə gün əvvəl baş komandan Zalujnin istifaya göndərilməsi xəbəri yayıldı və ardınca məlumat təqsim olundu. Amma təbii ki, bu baş verənlər, didişmələr, ictimai müzakirələrə çıxarılır, servis edilir. Bu gedişat Ukraynaya nə vəd edir? Ahmet xanım, istənilən halda müharibə vaxtı təbii ki, hamının borcudur ki, ali hərbi siyasi hakimiyyətin ətrafında birləşsin. Yəni bu belədir, bunu Azərbaycan xalqı da göstərdi. Nə bilməli, aprel döyüşlərində də göstərdi, 2020-də də göstərdi, ötən ilin payızında da göstərdi. Yəni bunun formulası budur. Məsələ burasındadır ki, Ukrayna prezidentinin səlahiyyətləri başa çatır, bilirsiniz. Mart ayının 31-i konstitusiyada 5 il nəzərdə tutulub. Əgər hər müharibə olsaydı, yəni rəsmi elan edilmiş müharibədirsə, prezident səlahiyyətlərini icra edə bilər. Yox, müharibə deyilsə, hərbi vəziyyətdirsə, bizdə hərbi vəziyyət elan edilir. Hərbi vəziyyətdə hansısa formada prezident nəsə bir etimad hökuməti qurmalıdır, nə bilim, bir milli şura yaratmalıdır, hansısa bir konfigurasiya qurmalıdır. Təbii ki, bundan istifadə edən həm xaricdə, həm Ukraynanın özündə doğrudan gələcəyin, bilirsiniz, bilən bilmirsiniz, girib internetdə baxa bilərsiniz. Ukraynada hərbiçilərin reytingi 96%-dir. Elə bilirəm, Azərbaycanda da bilər. Təxminən bu ərəfədə olar da, yəni yüksək rəqəm. 96% həm də təbii ki, reyting göndərən mərkəzlər, məsələn, bizdə KİMİS var, Şevçenkadın Universitetinin deməli, araşdırma mərkəzi, biz inandığımız professorlardırlar, onlar həmçə obyektiv. Seçkilər də obyektiv, demək olar ki, səhv etmirlər. 96% orduya reyting, həm də yazılır 96% qlavna komandış, yəni silahlı qüvvələrin baş komandanı. Başa düşdünüz? Və təbii ki, onun bu reytingindən istifadə etməyə istəyən insanlar var. Amma sizə bir şey deyim də, baş komandanı nə Facebookda çıxartmırlar, nə Telegram kanalda. Belə söhbət olub, yəqin ki. Olmamış, çünki mənim də etibar elədiyim iki mənbə təsdiq elədi ki, belə bir söhbət olub. Yəni, bu normal bir məsələdir. Əvvəla biz NATO standartlarını keçirik. Mənə istəyərdim ki, dəyərli dostlarımız, tamaşaçılarımız bilsinlər ki, NATO standartlarına görə hətta kiçik serjant və kiçik zabit heyəti eyni hərbi hissədə ikidən artıq xidmət edə bilməz. Çünki artıq özünün əlaqələri yaranır. Yəni, komandiri eləyə bilməz. Belə deyək. Onun yanında kimsə olmamalıdır. Yəni, belə deyək də, yerin dəyişməlidir. Bu da göstəricilərdən biridir.
Ama yani birden birəçi götürüb ya isə ola bilsin nə isə cəmiyyətin temperaturunu yoxlayırdılar. Ola bilsin ki, Qərbin də təzyiqləri oldu, narahatlıqlarını ifadə etdi və buna görə geri addım atıldı. Amma bu demək deyil ki, bilirsiniz, bu yaxşı bir şey deyil, desinlər filan kəsin ordusudur, filan nə bilin kəsin ordusudur. Bu partiyaların ki adım deyilləri, filan kəsin partiyası. Və bunlar eybəcər məsələlərdir. O cümlədən filan kəsin korpusu. Bunlar da zayi bir şeyler. Düzür istəyirəm. Azərbaycanda da var da belə şeyler. Falan nə bilim generalın korpusu. Generalın korpusu deyil, orada döyüşən əskərdir. General ora təyin edilir. Onların yerin tez-tez dəyişmək lazım ki, korrupsiya baş verməsin. Tez-tez, 2 ildən bir, 3 ildən bir. Onların necə deyirlər, o peretasovka. Yerlərin ora atmaq lazımdır, bura atmaq lazımdır. Ora dartmaq lazımdır. Arxadakini önə göndərmək lazımdır, öndəkini arxaya gətirmək lazımdır. Bütün komandir heyəti səviyyəsində bu edilməlidir. Və bu mənada, tutaq ki, Zalojni 2019-dan, hədə 24-ü biz bəyanat verdi, 27 iyul 2019-cu, yox, 2021-ci il, üzr istəyəm. 3 il olacaq, 2 il yarım. Deməli, təyin edilib. Və bu mənada, dediyim ki, yəni, Zalojnin Ukraynanın ümumilli lideri görmək istəyənlər var. Mən sizə əmin eləyirəm, yəni mənim səhifəmdə girib o portal Ukraynski Xafitçərə, orada girib baxa bilərsiniz. Demək, bu xəbər çıxan kimi 10 minlərlə insan Zalojnin portretini qoydu. Mən hətta Azərbaycandan qoyanları gördüm. Bir neçə nəfər Azərbaycandan gördüm. Hamısı yazdılar ki, bizim general, sən bizim generalımızsan, biz sənə tabiyyik. Və belə, indi nə qərar verirlər, necə deyərlər biz bu mənada? Hər halda bilirsiniz, Ukraynanın ordusunda ləyaqətli və yetişmiş generallar çoxdur. İndi hansı da formada tutaq ki, Zalojni bilirsiniz də görünə təklif edilib, Təhlükəsizlik Şurasının katibi, o da bir aşağı vəzifə deyil, bilirsiniz. Müharibə dövrü üçün bütün güc strukturları ona tabi olur. Yəni bütün məsələlər Təhlükəsizlik Şurasında müzakirə edilir. Təhlükəsizlik Şurasının sədri təbii ki, prezidentdə, amma katibi, deməli, gündəliyi təqdim edəndir. Belə deyə və yerdə qalan bütün güc strukturları, o cümlədən Allah belə baş prokuror müharibə vaxtı deyirəm da, müharibə dövrü üçün. Yox, hərbi dövrü üçün. Hərbi dövrü üçün, amma sonra tabi olur. Amma deyilənə görə imtina edib, dediyim kimi baş komandanı nə Telegramda işdən çıxartmırlar, nə Facebookda. Ola bilsin ki, Rusiyanın ipsosu oldu. Yaxşı düşünülmüş ipsodur. Bu da ola bilər, amma yəni, əgər hətta belə bir hadisə baş verirsə, mən bədbəxtlik hesab eləmirəm, nəyisə dəyişəcəyim hesab eləmirəm. Ümumiyyətlə, biz hesab eləmirik ki, kimsə elə anadan doğulub ki, nə bilim, elə filan vəzifəni tutsun da, anca bunun adına, boyuna yazılıb, boyuna biçilib. Yaxşı, bu sabah olmayan da nə olacaq? Bu millət olmayacaq, yoxsa dövlət olmayacaq. Hətta onun yerinə Budanovun da adı çəkilir, Suskin da adı çəkilir ki, onlar da imtina ediblər. Amma indicə bu dəqiqə gözümün önündə CNN-in bir açıqlaması yayıldı ki, CNN bəyan edib ki, Zelenski Zalojni bu həftə azad edəcək. Hər halda bu barədə də xarici kütləvi informasiya vasitələri xəbər tirajlayır. Çox sensasyon məsələdir. Çünki bilirsiniz də, adətən media mətbuatı, o cümlədən qərb mətbuatı, o qədər konkurensiya, mankurensiya böyükdür ki, üzr istəyirəm. Yaxşı, dəkinci. O qədər geniş və belə sözlər atırlar ortaya. Təbii ki, çıxarda bilər. İndi mən deyirəm, çıxartmaya bilər. İndi bilirsiniz, bu medianın interpretasiyasında. Gəlin biz də sizlə laf TV-də deyək ki, yox. Biz də eşitmiş işi çıxartmaya bilər. Yəni, çıxardacaq demir axı heç kəs. O, mütləq gələcək zaman ifadəsi var ya bizim ana dilimizdə. O, heç kəs demir. Bir də sonuncunu, bir məsələni də dəqiqləşdirək. Azərbaycanda Atlas Araşdırmalar Mərkəzi bir sorğu keçirdi. Düzdür, orada 5 sual qoydu. O, Azərbaycan-Ermənistan münasibətlərinə dair suallar sırasında. Öncədə Rusiya-Ukrayna müharibəsi yer aldı ki, Rusiya-Ukrayna müharibəsi necə bitəcək? Bu sualla iştirakçıların 45,3% Rusiya, Kırım və Şərqi Ukraynanın nəzarətində saxlayacaq. 40,1% Rusiya ilə Ukrayna arasında ateşkəs sazişi imzalanacaq. 10,6% isə Ukrayna ərazi bütövlüyünü təmin edəcək cavabını verib. Ümumilikdə sorğuya qatılanların 4% sualları nə Rusiya, nə də Ukrayna məqsədinə çatacaq. Ukraynanın mövcudluğu sual altındadır. Hər iki tərəf ciddi güzəşlərə gedəcək. Müharibə uzun müddət bitməyəcək, ancaq döyüşlər səngiyəcək deyə cavablandıranlar da oldu. Sizin bu
sorğu və sorğunun nəticələri ilə hansı məqamda razılaşmırsınız? Nə qədər Putler və onun komandası, raşistlər hücum edəcəklər, davam edəcək, çünki onlar seçkilərdə nə isə təqdim eləməlidir. Təxminən mənim o, la belə o kəndçi formasında başa düşdüyümüz budur, bizim analizimiz belədir. Seçkilərə qədər Rusiya dişi ilə, dırnağı ilə hansı yaşayış məntəqələrini götürmək istəyəcək, nə isə göstərəcək, gördüyüz, tutduq, aldıq belə. O zamana qədər Ukraynaya gələn yardımlar artır və artacaq da. Həm də maliyyə yardımları, həm silah yardımları dediyim kimi o uzaq mənzilli, məsələn, yüngül idarə olunan aviabomba təsəvvür edirsiniz, nədir? Nöqtəni gedir, haradan deyilsin, oranı vurur. 160 km ərazidə, qıraqda. 160 km ərazidə Rostovdan o tərəfədir. Məsələn, düşdü Ukraynaya gedib harasına çatmış. Bu bir, ikinci ona qədər də Ukrayna yəqin ki, həm silahlı qüvvələrində yenidən bizim səfərbərlik məsələləri var, serjant zabit heyəti. Bunlar hamısı toplanandan sonra inşallah yəqin ki, ilin ikinci yarısında Ukrayna daha ağır zərbələr indirəndən sonra məlumən faizdə müəyyən danışıqlar olacaq. Amma Kırım məsələsi bir nömrəli məsələdir. Kırım ya var, o Shakespeare'in şey dedi, tübü ərnöktübü, yəni ya var Kırım ya yoxdur. Birinci məsələ Kırımdır. Kırım olan da, geri götürülən kimi Rusiya qarşıdır. Sağ olun.